Bakıda idman zalında ölüm hadisəsi baş verib. Milli AzƏpəyə istinadən bildirir ki, hadisə Nəsimi rayonunun Səməd Vurğun küçəsində Vurğun rezidensında yerləşən zalda qeydə alınıb. 1983-cü il təvəllüdlü Həsən Quliyev idman zalında məşq edən zaman qəflətən halı pisləşib. Əraziyə təcili tibbi yardım briqadası çağırılıb. Lakin briqada çatana kimi Həsən Quliyev keçinib. Faktla bağlı Nəsimi rayon prokurorluğunda araşdırma aparılır.